Son günlər ölkəmizdə LGBT-lərin aktivləşməsinə və açıq şəkildə bu kimi halın cəmiyyətdə təbliğinə Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Hacı Ramin İgidov saytların birində öz etirazını bildirmişdir. Müxalif Avropalı Gürcüstan Partiyasının Marnioli nümayəndəsi və rayon bələdiyyə məclisinin üzvü Əhməd İmamquliyev isə öz Facebook profilində Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Hacı Ramin İgidovu tənqid edib. Belə ki, İmamquliyev Şeyx Ramin İgidova ünvanlayaraq qeyd edib ki, görəsən müsəlmanların 10 millərlə borçalı türklərinin haqqı yeyiləndə niyə sustun? Ölkədə məscidlərin tikilməsinə icazə verilmir, susan. Heç kimlə görüşüb bu məsələlər barədə danışmırsan. Rusiya yönlü gürcü milliyyətçi və hakimiyyətə yaxın olan təşkilatlar ortaya çıxıb nələrsə edir, deyə bəyanat yarırsan ki, sənin sahiblərinin xoşuna gəlsin. Ramin İgidov özünü müsəlmanların şeyxi deyə təqdim edirsən. Müsəlmanların şeyxi olmaq istəyən ən azından azad olmalıdır. Qul yox. Elə bil, Gürcüstanda insanlar mavi müğənnilərin musiqilərinə qulaq asmırlar. Güya eyni cinslərdən çəkilmiş filmlərə baxmırlar və sanki bu film bir ilkdir. Ayıbdır, ayıb. Elə etiraz edən idin, prezident Salome Zurabişvilinin paylaşımına etiraz edəydin. Myanmarda 10 minlərlə müsəlmanı vəhşicəsinə şəhid etdirən zalimə, yəni baş nazir qadınla şəkil çəkdirərkən onu təriflədi deyə İmamquliyev bildirib. Əməkdaşlarımız sözü gedən tənqidi yazı ilə bağlı Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Hacı Ramin İgidovdan müsahibə alıblar. Həmin müsahibəni sizə təqdim edirik. Gürcüstanda bilirsiniz ki, ictimaiyyəti narahat edən və eyni zamanda patriarxiya, Gürcüstan patriarxını narahat edən bir məsələ var idi. O da budur ki, cinsi azlıqlarla bağlı o çəkilən filmin nümayişi. Təbii ki, bu haqda bizdən də soruşdular. İslam Azərbaycan internet qazeti bizdən soruşdu və biz münasibətimizi bildirdik ki, əlbəttə bu həm Allahın bu məsələ Allah qarşıdır, dini cəhətdən uyğun deyil. Eyni zamanda Qafqazın milli ruhuna, Qafqazın milli eyni zamanda milli mentalitetinə zidd olan bir hərəkətdir. Belə bir hadisələri yayımlamaq, onu təbliğ etmək məncə yol verilməzdi. Biz də bu sahədə əlbəttə patriarxiyadan həm fikirik, həm rəyik. Bəzi qardaşlar eşitdim ki, buna bildiriblər ki, nədən bunu çox qabardırıq. Əlbəttə biz qabartmamışıq, bundan bağlı bir pres klub keçirməmişik, mətbuat konferans keçirməmişik. Sadəcə olaraq soruşdular, biz də buna münasibət bildirdik. Məncə münasibət də hər bir müsəlmanın bildirmək borcuydu da. Və orada bir söz soruşur bizdən ki, bəs nədən Salome Zurabişvili xanım Gürcüstan prezidentinin Myanmarın dövlət başçısının prezidentinlə şəkil çəkdirdiyinə etiraz eləmədiniz? Əlbəttə bunu deyim ki, mən bu sahədə məndən soruşulsaydı, əlbəttə mən yenə deyərdim ki, şəkil şəkil çəkdirilməyidi. Çünki o Myanmarda müsəlmanların qırğına səbəb olan bir hərəkət olubdu. Hətta o xanımın Nobel mükafatı çevrilibdi o xanıma, onun geri alınması da müzakirə olundu. Belə bir xanımla şəkil çəkdirməyin biz tərəfdarı deyil, əlbəttə ona biz qarşıyıq, bu düzgün addım deyildi. Amma qaldı, mənə deyirlər, bəs bunun mən götürüm, bunun haqqında bir mətbuat konferansı keçirim, böyük bir hadisə deməzsəm, filan xanımla şəkil çəkdirib, buna böyük bir şəkildə münasibət bildirilirdi. Məncə buna bir lüzum yoxdur, çünki eləriyə qalarsa bir çox hökumət başçıları var ki, hansı ki müsəlmanların qan tökülməsində onların əlləri vardı. Mən də adlarını seçmək istəmirəm, hamıya zaten bəllidir, şərqindən tutmuş qərbinə qədər bir çox ölkələrdə bu hadisələr var. Ona görə biz hamısını şikayət edək, deyək ki, onda bizim hökumət başçımız nədən filan kəslə görüşdü, nədən filan hökumət, hətta bunu açıq deyə bilərəm, İsrailin məsələn başçısı ilə nədən görüşürlər. Məncə onda ən böyük gələk etiraz ona olunsun, çünki o insan, bilirsiniz ki, bizim orada neçə illərdə işğala məruz qalan torpaqlar var Qüdsdə və orada insanlara qarşı neçə illərdə davam edən bir soyqırımlar var və cinayətlər var. Qaldı da bir də məscidlərlə bağlı, səhv etmirəmsə də məscidlərlə bağlı. Görünür, mətbuatı yaxşı izləmirlər, izləsələr görərlər. Mən bütün hər zaman hesabatlarda demişəm,
bir 3-4 dəfə mediada da bu səslənibdir. Hətta xaricdən gələn qonaqlara da mən bildirirəm ki, Gürcüstanda bizim əsas problemimiz məscidlərlə bağlıdır. Başqa dini sahədə ibadətlərimizi yerinə yetirməklə bağlı bir müəyyən problemlərimiz yoxdur. Dini azadlığımız var, amma müəyyən məscidlər tikildiyi zaman ya məscidin tikilişinə etiraz olunur, biz rahatlıqla əldə edə bilmirik, bəzən yerli idarə etmə orqanları tərəfindən yox cavabı alırıq və bəzən də tikilən məscidlərin arxitekturasında onun künbəzinin qoyulub-qoyulmaması, minarəsinin qoyulub-qoyulmaması böyük müzakirəyə çevrilir və bəzən onun əleyhinə olurlar. Əlbəttə ki, biz bunun həmişə əleyhinəyik. Biz Gürcüstanda yaşayan azərbaycanlılar, müsəlmanlar bu ölkənin vətəndaşıdır. Bunların başqa hüquqları olduğu kimi ibadət etmək hüquqları var. Təbii ki, ibadət də məsciddə olur və ona görə də buna gərək müsbət baxılsın. Hətta 2 gün öncə Batumda hesabat məclisində də mən orada da dilə gətirdim ki, bizim əsas problemimiz budur. Parlamentin insan hüquqları komitəsinin iclaslarında da dəfələrlə bunu dilə gətirmişik.